Erməni təxribat qruplarının son hadisələri və ondan öncəki bir neçə hadisələrinin bir şahidi oluruq. Biz nə qədər buna dözəcəyik, belə deyək. Siz necə görürsünüz bu proseduru ümumiyyətlə? Çox düzgün bir ifadə elədiniz ki, nə qədər dözəcəyik. Niyə bu söz gəlir ortaya və bu sözü ancaq siz demirsiniz. Bunu demək olar ki, hər yerdən işitmək olur. Ona görə ki, sürməramlı qüvvələr gəlib orada yerləşəndə, məlum sənətin əsasında və onların qarşısında olan funksiyalar prinsip cəhətdən bizi müəyyən bir şəkildə məmun etməli idi. Ancaq bir zaman keçir. Bu zamanın içində biz görürük ki, sülhməramlı qüvvələr heç də öz funksiyaları biz gözlədiyimiz kimi, niyə deyirəm biz gözlədiyimiz kimi? Çünki biz gözləməliyik. Ona görə ki, onlar bizim ərazidədir. Və təbii ki, biz gözlədiyi kimi biz nəticəni görmürük. Bu nəticəni əgər ancaq, belə deyək bugün, artıq bu haqda düşünürəm ki, demək olar. İndi haradasa icraçılar nə idisə ola bilsin xidmətində vəzifələrini lazımı olan səviyyədə icra etmir. Ancaq mənim diqqətimi başqa şeydə çəkir və təkcə mənim diqqətimi çəkmir. Əgər onların başında duran şəxs bugün ağzında xan kəndi sözü yoxdursa, Rusiya Müdafiə Naziri Şoygunun və onu başqa adla adlandırırsa, əgər bugün Rus sülhməramlı qüvvələri Azərbaycan ərazisində yerləşərək, orada olan yaşayış məntəqələri onların xəritələrində və sənədlərində Azərbaycandakı kimi adlandırmırsa, bunu kimə yazaq? Bu hansı məqsədlə olunur?